Ukraynskaya Pravda qəzeti yazır. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı əməliyyat hesabatında bildirir ki, Ukraynalı qırıcılar dövləti müdafiəsini möhkəm saxlayır, xüsusən də Çerniqov vilayətində Rus işğalçıları zərərsizləşdirilib. Prezident aparatı rəhbərinin müşaviri Aleksey Aristovich bildirib ki, Rusiya ordusunun fevralın 24-nə keçən gecədən bəri endirdiyi raket zərbələri nəticəsində 40-dan çox hərbiçi həlak olub. Prezident Vladimir Zelenski Rusiya ilə diplomatik münasibətləri kəsdiyini bəyan edib. Avropa həqiqəti xəbər verir ki, o bu barədə cümə axşamı prezident aparatında keçirdiyi brifinqdə bildirib. Biz Rusiya ilə diplomatik əlaqələri kəsmişik, prezident deyib. Prezident bu qərarın təfərrüatlarını açıqlamasa da, qərarın artıq verildiyini bildirib. Bu səhər tarixə düşdü, lakin bu hekayə bizim ölkə və Rusiya üçün tamamilə fərqlidir. Putin Rusiyası və Hitler Almaniyasının hərəkətlərini müqayisə edən Zelenski Ukrayna öz azadlığından əl çəkməyəcək dedi. Prezident Vladimir Zelenski Ukrayna ordusunun ağır döyüşlərdə düşmənə itkilər verdiyini və Ukrayna hökumətinin vətənlərini Rusiyadan müdafiə etməyə hazır olan bütün Ukraynalıları silahla təmin etməyə hazır olduğunu bəyan edib. Zelenski birbaşa çıxır. Ukrayna silahlı qüvvələri Donbasda, şərqdə, şimalda, cənubda, digər bölgələrdə də hücumları dəf edərək şiddətlə döyüşür. Düşmən ağır itkilər verib, düşmən daha çox itki verəcək. Onlar bizim torpaqlarımıza gəliblər. Ukraynaya şimaldan, cənubdan və şərqdən hücum edilir, havadan hücum edilir. Bugün ordu və milli həmrəylik Ukrayna dövlətçiliyinin əsas dayağıdır. Amma onun tək olduğunu düşünmürəm. Biz artıq öz torpaqlarımızı qorumaq üçün hər kəsə, suverenliyimizi müdafiə etməyə qadir olanlara silah paylayırıq və verəcəyik. Ən yeni xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olun və bəyənin.